Üç qızı lüt çəkib sosial şəbəkədə yayan Cahid adlı şəxs hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. Bu iddia ilə xəbərçi.az saytı məlumat yayıb. Məlumata görə Cahid adlı şəxs hazırda Nəsimi rayon polis idarəsindədir. Saxlanılan şəxsin ifadəsinə görə ona bu qızları müğənni Valeh İsrafilov yollayıb. Bu məlumatı öz ifadəsində qeyd edib. Videoda göstərilən 90SA888 dövlət nömrəli nişanlı Range Rover avtomobili isə Cahidin yox, qohumu Əliyev Səddam Qudrət oğluna aiddir. Xatırladaq ki, sosial şəbəkədə yayılan videoda kişi ilə eyni masada yeyib içən, spirtli içkiyi qəbul edən 3 gənc qızın tamamilə çılpaq vəziyyətdə mahnı oxuduğu əks etdirilib. Görüntülərdən videonu çəkən kişinin çılpaq qızlardan birinə stəkan verməsi və həyətə çıxıb sındırması da yer alıb. Həmin qız stəkanı villanın həyətində sındırarkən həyətdəki ağ rəngli Range Rover markarı 90SA888 dövlət qeydiyyat nişanlı avtomobil də kadrlara düşüb.